Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişini çəkirik. Bugün də Eli bacımız, xanımları, yardım etdiyimiz xanımları 8 mart günü münasibəti ilə təbrik edib və onların hər birinə Eli bacımız hədiyə alıbdır. Və biz bu günlərim ilk olaraq Şahnaz bacının hədiyəsini Şahnaz bacıya təqdim edəcəyik. Dəyərli izləyicilər, Eli bacımı təxminən 10-a yaxın xanımı təbrik edir. Deməli, başda Güllü anamız və Aysu olmaqla, deməli, Güllü anamıza hədiyəsini, Aysu hədiyəsini biz ilk olaraq vermişik. Çəkilişimiz həmən vaxtı olmayıbdı, ona görə ki, kameramızda enerji yox idi. Deməli, Eli bacımız Güllü anamıza bir ədəd kofta, bir ədəd yubka alıbdı və Aysu üçün isə bir gözəl fen alıbdı. Allah Eli bacımızın canını sağ, ömrün uzun etsin. Şahnaz bacı, bu günlərim, bu il sizi ilk təbrik edən kimi olubdur hədiyə ilə? Mən heç vaxt təbrik eləmirəm. Niyə? Vallahi, əlamı yoxdur. Amma görsən, Eli bacın ilk olaraq sizi təbrik edir. Sağ olsun, Allah ömrünüzün eləsin, o bizim bacımız yox, anamızdır. Və qeyd edib ki, Şahnaz qızımıza ən böyük hədiyyə inşallah evimizin təmiri başa çatsın, evimizin içərisinə aldığımız hədiyyələr olacaq. Bu kiçik hədiyyə qeyd edir ki, 8 mart hədiyyəsidir. Şahnaz bacı, izləyicilərimiz bizə niyə sizi çox istəyir? Deyir, Şahnaz bacı çox səmimi insandır. Vallahi. Yalanla da mənim. Bizim papana yalvarsan kontur göndər. Quran haqqı mənim yalanla aram yoxdur. Nədirsə düz. Mamam bir dənə deyir ki, niyə deyirsən ki, mamam burada yoxdur, bacılarım burada. Dedim, valla düz deyirəm. Mənim bax bir evim tikiləndən indiyə nə qədər Quran haqqı. Mənim evim nə bacıdır, nə ana, heç birisi gəlməyir. Bir görün, baxa bilsən, çəkişlərə rahat. Qəşək, Allah o dayının, o atanın. Deyilə qanlı əmrisin. O mənim atamdır, əmrim deyil, Quran haqqı. Allah onun ömrünü uzun eləsin. Quran haqqı mən heç atamla görüntü danışmıyorum, deyirəm, deyilə. Quran haqqı, şəhləri oxuyuram. İnansın, gecə saat 2-yə, 3-ə üçün məşəri oxuyuram. Təşəkkür edirəm, minnətlərəm. Bugün sizin iki qat sevincinizdir. Həm 8 mart günü münasibətlə Eli bacımızın hədiyəsi, həm deyilə böyük ailəmizin xeyirxalq insanları, bax, evimizin dam örtüyünü vəsaitini göndərdilər. Bugün izləyicilərimizə söz verdik. Şükürlər olsun ki, dəyərli izləyicilər, sözümüz yerə düşmədi və dediyimizdə etdi. Şükür. Bunu edən oğullar, bunu edən qardaşlar, bunu edən xanımlara dərin təşəkkürümü bildirirəm inşallah. Mənim şəxsən özümün sevincimin həddi hududu yoxdur. Çünki yağışın altında evimiz vuruldu, bir də Eli anamın gözəl hədiyəsi var. Təşəkkür edin. Yağışın yağmağını istəyirsən? Çox yaxın. İndi deməli, bir ay görəcək sizi o megavayt? 22-sindən 22-sinə kimi, dənə? Hədə bir aylıqdır. Qənaətlə işləsən, qənaətlə işləsən, bir ay görər. Və elə sizin verişini açıram da. Onda sizi görəcək bir ay müddətində. Ayda bir dəfə belə qanunəmiyyə deyərik, xaiş eləyərik, ayda bir dəfə 1000 rubul göndərək. Neçə maatdır? 15 götürsən? 15 maatda tata kart aldıq, dedi 15-dən yuxarı vura bilmərəm də. Elə bir gərək hər ay elə vurasam. Heç nə, hər ay elə, bax bunu ev tikilib tutarına qədər də, indi evdən sonra demirəm. Belə qanlı əmimiz şəxsən, mən elə bilirəm ki, əmi sözümüzü yerə salmaz. Əmi şəhk bölümündə yazmışdı, həmən yəqin ki, həmən əmir. Uşaqları satsın, dedi mənim baxı gözlərimizdə. Əmi demokratik insandır. Allah onun ömrünü. Əmi, necə deyərlər, yardım edir, həm də demokratik, azad sözünü deyir. Bax, bizim özümüzün evimizə dəfələrlə yardım edib, ancaq bizə dəfələrlə də tənqid edib, qulağımız eşdi-eşdi, zəng vurubdu. Yəni, əmi qanunu, belə deyək də, qanunu köhnə kişilərdəndir. Bir dənə də Türkü abi. Süleyman abi. Tez-tez ki, şəhk bölümündə yazır. Deyir, çox səmimi olduğunuza görə, inşallah, deyir, bu karantin çıxandan sonra sizə böyük hədiyəm olacaq. Süleyman abi dəyər izlərlər, bütün yardım etdiyimiz insanlara yardımları olubdu. Minnətdaram, Allah əvəzin versin. Allah hamısının ömrünüzün canları sağ olsun. Təşəkkür edirəm, gözün bir daha aydın olsun. 8 martınızda mübarəkdir. Sabah və bir-iki gündə qonağımız olacaq. Bakı şəhərindən bizim xeyirxalq qardaşlarımız qonağımız olacaq 2 gün. İnşallah sizin də gəlib həyətinizdə
Deməli görülən işlərə baxıb öz qiymətini verər. Və təşəkkür. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin dam örtüyü tam başa çatıbdı. Burada bu işi görüb əziyyət çəkən oğullara can sağlığı arz edirəm. Başda Elgin ustamız olmaqla, Elgin ustamız artıq şərh bölümü ancaq Elgin ustadan gedir də söhbət. Bu Elgin bu qədər bu reyting, bu qədər bu hörməti qazanmaq, bunun sirrini bəlkə deyəsən biz də bilək. Bunu nə ilə qazandı ki, böyük ailəmiz Elgin, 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 Elgin. Allah aşkına. Göz qabanda da fəhləlik eləyir, fəhləyik. İşləyirik, əziyyət çəkirik. Əsas odur ki, Natiqin işi yaxşı oldu. Nəyə desən deyər. Təşəkkür edirəm. Yağışdan canı qutardıyıq. Təşəkkür edirəm. İnşallah sabah istirahat bir sükün. İnşallah kafeyə gedirik. Onda sabah elə bir kafeyimizi alaq ki, alaq yığa olur. Orada yer var yığmağa. Yığmağa yer var, bizim ofisin skulatına yığacaq. Arxeyin alaq ki, sabahları. Sən ya indən vaxtın varsa, indən geç sifarişini ver. Yox, sabah. Gələrik səhər saat 11-də. Əla. Əla. Yığa qura, sürməyin çıxadı, düşüyün başlayaq. Oldu, gözəl qardaş. Natiq, gözlərin aydın olsun, gün o gün olsun ki, evimizin tam tikili, tam başa çatan günü olsun. Gələk sizə göz aydınlığı verək. Sağ olun, Allah köməyiniz olsun. Minnətdaram. Ustamızın adı hər dəfə yadımız. İntiqam usta. Minnətdaram. Artıq görsən, sənə də örgətdik çəkilişlərdə görsənməyə. Sağ olun. Təşəkkür edirəm. Əmi kimdir bə? Mənim adım Səxavətdir. Səxavətdir, Qarabağəllidir, Natiqin dəmsi oğlu. Təşəkkür edirəm, Allah sizi var eləsin. Sağ olun, sağ olun. Allah canınızı sağ eləsin ki, belə bir iş təşkilat eləmişsiniz. Minnətdaram. Allah Taala sizə ömür versin. Təşəkkür, minnətdaram sizə. Dəyərli izləyicilər, hər birinizdən xahiş edirəm, videomuzu bəyənin, videomuzu paylaşın ki, daha çox insanlar çəkilişlərimizdə... Hə, deyəcəm, Talios deyəcəm. Əmi, əmi, əmi. Qadan alaram. Adın nə oldu sən? Neymət. Neymət əmi. Əllərim var olsun. Bax, dəyərli izləyicilər, həqiqətən siz hər şeyin yaxşısına qiymət verən, pisinə də pis qiymət verən insanlarsınız. Yəni, Natiq qardaş, zəhmət olmasa qardaşınız da. Deməli, Neymət əmi, bax, izləyicilər böyük qiymət verdilər. Sizin bax, bu qardaşınızın evi tikilən bir gündən. Burada gücünü çatan fiziki iş gördüyünüz üçün böyük ailəmizin, xüsusən axsaqqal üzvləri bizlə telefon əlaqəsində olanda qeyd edirlər ki, biz ilk dəfə görürük ki, yardım etdiyimiz, ev tikdiyimiz insanların qohumu köməkdir. Bu da izləyicilərimiz tərəfindən yüksək qiymətləndirilir. Sağ olsunlar, sağ olsun. Kömək eləyənlər də sağ olsun. Kuluyorum yanlar. Allah əvəzini versin. Allah sevlərində olasınlar. Təşəkkür edirəm. Bizə bin öyrədən tutmuş, lafı evə yıxışıran kimi fəhləliyində kömək. Təşəkkür edirəm Şahnaz bazı. Yəni, Natiq qardaş, incimək, bu ev sizə tikilir. Evin böyüksüzə zəhmət olması bərgə. Ancaq yəni bizdən nədənsə qismətdən elə bir tikdiyimiz evlərin hər birində, yəni evin xanımına ən çox insanlar daha çox rəhəmli olur, daha çox misal üçün, o xanımlara böyük maraqla baxırlar. Ona görə ki, ilk öncə o xanımların süfrəsinə görə artıq bəlkə də elə yardım edən insan var ki, onsuz da, yəni belə deyək də, Şahnaz bacı, Şahnaz bacının öz xətir hörməti, sizin də hörmətiniz daha yüksəkdir. Buna heç bir şübhəm olmasın. Ancaq, yəni ən çox, yəni bir evdə bildiyiniz kimi, ümumiyyətcə, Allah bütün xanımların canını sağ eləsin. Evin ən ağır yükü xanımın üstə düşür. Yəni, bu, mən elə biləm, səhv danışmıram. Səhv deyirəmsə, üzr istəyirəm bütün izləyicilərdə. Bəli, kişi pul qazanır, kişi gətirir. Amma yükün ən böyüyü, ən məsuliyyətçisi xanımın üzərinə düşür. Onun üçün də Şahnaz xanım, yardım göndərən qardaşlar yardımı göndərəndə böyük həvəslə göndərir ki və sevinir ki, inşallah bu çəkilişə Şahnaz bazı baxıb sevinəcək ki, artıq Şahnaz bazıya Sankt-Peterburq şəhərindən Gəncə sakini Sapojni qardaşımız da dəstək oldu. 1500 rubl qardaş dəstək olubdu və digər qardaşlar dəstək olubdu. Yadımda qalan Sapojni qardaşımızdır. Onun üçün dedim, inşallah ola bilsin ki, videomuzun sonuna qədər, hələ ki, ikinci videomuzun tamamlanmasına 4-5 saat vaxtımız var. O vaxta qədər əlavə kimlərsə və saat göndərərsə, videonun sonundan onu da izləyirsiniz, səsləndirərəm. Hələlik olaraq, Sankt-Peterburq şəhərindən Sapojni qardaş 1500 rubl evimizin tikintisi üçün göndərir və qeyd edir ki, Şahnaz bacım adı ilə ürəyin sıxmasın. Günel Baliyə necə dəstək olmuşamsa, Şahnaz bacım da evinin tikintisinə dəstək olacaq. Təşəkkür edirəm və Fikrət qardaşımız, Gürdüstanlı qardaşımız da bizlə telefon əlaqəsində oldu. Qeyd etdi ki,
ev tikilən zamanda öz yardımımı edəcəm. Ancaq evimizin aboyları özü də ki ən gözəl aboylarını Fikrət qardaşı Şahnaz bacısına hədiyyə edəcək. Təşəkkür edirəm. Elə bacının da hədiyyələri inşallah olacaq. Natiq qardaş. Sadəcə elə arada hərlənin ki Natiq qardaş buradadır. Oldu. Sağ olun, var olun. Əmr, sizə minnətdaram. Ergün, əlləriniz var olsun. Sağ olun. Təşəkkür edirəm başımızı uzatdığınız üçün. Minnətdaram. Ergün usta, sən həqiqətən bu ilahiyyədə. Buranın elektrik işi bir də tirləri 100% olsun. Biz şöldən başlayacaq da hələlik. İnşallah. İndi qum alınmalıdır, siment alınmalıdır, siyahı tutarıq bir dənə. İnşallah. Yəni bloğumuzu tikənə qədər Allah qoysa burada dediyin işlər öz həllini tapadı. İndi hələlik biz gücümüzü veririk ki, plastik ustasının pulunu verək. İnşallah. Bir daha xahiş edirəm qeyrətli qardaşlarımdan, dəyərli qardaşlarımızdan Natiq qardaş üçün dəstək göndərin. Xahiş edirəm. Kimin gücü nəyə çatır? Natiq qardaş üçün dəstək göndərin. Qurban olum sizə. Natiq qardaşın evini başa çatdıra. Bayaq şərh bölümündə bir izləyici yazıb ki, artıq yardım gəlmir, yalvarmağa başlamışam. Bəli, elə ölənə qədər yalvaracağam. Çünki millətimə yalvarıram. Millətimin qeyrətinə qurban olum. Millətimə yalvarmaq rus demiş zapodlu deyil. Biz bunu ingilisdən, rusdan, fransızdan istəmirik. Öz xalqımızdan, öz qeyrətli oğullarımızdan istəyirik. Yalvarıram. Yeri gəlsə yalvararam da Natiq qardaş canını güllə qabağına verəndə biz rahat evimizdə yatırdıq. Belə oğlun yolunda yalvarmaq da olar, dilənmək də olar. İnşallah da ya yalvarmayacaq, ya dilənməyəcəyik. Sadəcə olaraq normal qaydada müraciətimizi edirik ki, dəyərli qardaşlar, Natiq qardaş üçün yardımınızı edin ki, Natiq qardaşın evi dayanmadan başa çatsın. Əmə, deyəsən dəmirimiz artıq qalıb. Halaldır. Valla, o izləyicini bilmirəm onu yazan kim idi. Amma halal olsun o dəyərli izləyiciyə. Bugün, deməli, bugün birinci, sakit, mobilə sakit. Birinci çəkilişdə yazmış ki, o evin üstünə 34 dənə dəmir artıqdır. Dördü qalıb. Halal olsun qardaş sizə. Bunu bir neçə almışdıq? Valla bilmədim. Vazbrat eləyərik də, yerinə nəsə götürərək, ya pul alarıq. Hələ ki qalsın burada. Hələ ki qalsın, ola bilə bir beşə bir tüyox inə zaten çəkərik burada. Tüyox inə indi hələ ki söz vermirik. Yox, özümüz eləyərik deyirəm. İndi hələ ki dursun da, burada dursun. Olar ki, başqa ev yekunlaşana yaxın nəsə qalarsa ümumilikdə. Hə, baxaraq. Ümumilikdə nəsə qalarsa bir yerdə apararıq, nə qədər olmasa pul eləyir. Elə bilirəm 140 manat pul eləyər. Bir nöqtə 35 almışın, neçə? Heç nə, amma hələ o nəzərdə deyil bu dəqiqə. Allaha qurbanım, Allah eləsə Natiqin qardaşı, Natiqin evi başlanığa mərmər olsun. Qızıldan olsun. Bu materialdan qalsa, nemətin özündə qapısında biraz material var. Burada da biraz aynı onun qalıb. Yəni pirəkənin üstünü düzəldə bilərik. Heç də almaq ehtiyac olmaz. Yəni biz material almayacaq. Yox, siz almayasınız. Nətər almasaq mümkündür, onun almaturu var. Sən bilirəm, onu saxla burada. Hə, onu saxlatın, pirəkənin qabağı həll olur onunla. Həll olur. Onunla, bir dənə onu versin. Profil. Mən alacaq materialı. Mən onun profilindən yığıb üstünə vuracaq. Profilini də özün alırsan. Hamısını öz alacaq. İcazə ver əlindən öpüm sənə. Biz də pay üstün vuracaq qardaş. Yəni üstün. Bax, bəri başdan izləyicilərimizin adından deyə bilərəm ki, bu işə izləyicilərimiz 100% razıdır. Sən sonra deməkən Natiqdən ötə bir pay bir iş görmədiniz də. Yəni bax, pirəkənin üstünü özümüz edirik. Əla. Əla, əla. Nemət alır, üstünü də biz varırıq. İzləyicilərimizin adından əmin sizə təşəkkür edirəm. Onsuz da zəh vurub bana deyəcəklər ki, Natiq qardaşın Nemət əmiyə bizdən təşəkkür bildi. Bəri başdan deyirəm. Əminəm ki, bu davranışınız, bu jestiniz izləyicilərimiz tərəfindən böyük qiymətləndirilir. Heç sad alınmayacaq. Əla. Əla, o qalan materialı. Neçə metr olacaq əmin o? Baxacaq ölçüyə biraz elə eləyəcək ki, yağış düşməsin ona. Bir dənə pləkənin üstü də. Üçün-üçə də eləyə bilər. Əla, əla. Natiq, bax, nə istəyirsən? Nə istəyirsən, qardaş? Bax, bu da bir xeyir. Sağ olun, var olun, minnətdaram sizə. Natiq, inşallah bir də sizə Allah qoysa, hələ ki sabah gəlməyəcəm. Ola bilər gələrəm, sabah qonağımız olacaq bizim. İndi qonaq əgər sabah gəlib sizin də həyata baş çəksə, ondan bərabər gələcəm. Ancaq gəlməməyim o demək deyir ki, yəni hər çəkilişdə mən yardımımı istəyəcəm ki, sizin evə plastik ustasına pul verməliyik. Bizə bir kamaz qum lazımdır, bax. Olacaq. Narahat olma, sən bir dənə buluğu
Orada 3 günlük işim var. 2 gün. 2-3 günde yani. Gün, he. Başına dönerim. Sen ellerinden öperim. Ola bilər ki bir günə bilmiyorum. Badan alarım sana. Oldu, sağ olun ay usta. Hamınıza minnettarım, hamınıza can sağlığı arzu edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Həqiqətən burada yol uzaq olsa da amma müəyyən işlərdə əziyyət çəkmədim. Bəzi evlərdə əziyyət çəkdiyim kimi. Mən olan yerdə narahat olmayım. Həqiqətən Ergün, vallahi sən olan yerdə adam əziyyət çəkmir. Çalışdığımızı sayə getirmirik. Sağ ol. Minnettarım sizə. Sağ olun. Sağ olun, var olun. Axşamınız xeyir. Bayramınız mübarək olsun. Neçə belə illər əsasınız? İçinizdə düz danışanınız var. Kim düz danışır, əlin qalsın düz danışanlar. Mən qaldırmıram. Mən deyəcək də düz danışıq, heç kəs inanmayacaq. Deyin görüm, bax bu 8 martda sizi təbrik edən olub indiyənə qədər. Söhbət bu 8 martdan gedir. Sizcə sizi bax bu 8 martda kim təbrik eləyər? Fikirləşin görün. Dəqiq. Yanılmamsınız ki fikrinizə? Çox düz deyirsiniz. Eli bacı sizi təbrik edir. Sizə Allahdan uzun ömür, can sağlığı arz edir. Və Eli bacımız öz hədiyələri ilə sizi təbrik edir. Ruslan, zəhmət olmasa bibələrin hədiyələrini ver. Ramilə, Niharın ad gündür bugün. Təbrik edirəm. Neçə belə illərə çıxsın. Neçə yaş tamam olur? 15 yaş. Təbrik edirəm. Təbrik eləyir, ət maşına görə də sağ olsun. Mənə qatlardan yığdı. Təşəkkür edirəm. Allah canını sağ eləsin, Allah kömək olsun. Minnətdaram, Allah razı olsun. Ən çox məni sevindirib, Allah da onu sevindirsin. Hədiyəsinə görə də çox sağ ol deyirəm. Allah köməyən olsun. Allah evlatlarından sənin üzünü güldürsün. Təşəkkür. Sən ki bizi belə yad edirsən, sevindirsən, Allah da səni sevindirsin. Qadın həmrəliyidir. Mən də bütün anaları buradan üzümü tutub, bütün anaları təbrik edirəm. Bütün bizə dəstək olan bacılarımı təbrik edirəm və izləyicilərimizi, orada bizə bacı olan, ana olanlarımızı hər birini təbrik edirəm. Təşəkkür edirəm. 8 mart onlara uğur gətirsin, uğurlu olsun, düşərli olsun. Allah hər bir zaman onların köməyi olsun deyirəm. Təşəkkür edirəm. Yeri gəlmişkən Sənibar bacı da sizi təbrik edir. Biz də onu təbrik edirik. Sevda ana da təbrik edir. Biz də onu təbrik edirik. İnşallah şahanə, Nuranə Elnarə üçün, sizin üçün. Sevda ananın yaxın aylarda. Yaxın aylarda. Vaxtın deməyib, ancaq yaxın aylarda yaxşı hədiyələri olacaq. Elə onun bizi, o bizi belə təbrik eləmək, onun özü bizə hədiyədir. Allah kömək olsun. Allah özü bizə hədiyədir. Vallah, sən biraz çox danış, çalış, çox danış. Yaşa qardaş, Allah yeri bacının kömək olsun. Ay su, bax ürəkli danış. Sən bu dəqiqə danışmağa tələbat səndədir, ehtiyac var danış. Allah onu qazandırıb bol desin. Allah onu bizim üstümüzdən heç birisini əsir eləməsin. Allah ordumuza da dəyməsin, izləyicilərimizə sağ olsun. Təşəkkür, Şahanə buyur. Çox sağ olsun. Allah minə vəzim versin. Təşəkkür, təşəkkür. Sağ olun. Çox sağ olsun, Allah canını sağ eləsin, Allah balasını sağlasın, balasından sevindirsin. O kərə bizi belə sevindirib, Allah da onu sevindirsin. Təşəkkür edirəm. Sağ olun, neçə belə illərə çıxasınız inşallah. Allah kömək olsun. Özünü toxmuşsan, təbrik, sağ ol. Maşından asarsan, maşından yox. Yox, maşından yox, evdən. Maşına böyükdür. Evdən asarsan. Ofisinizə, nəyəsə bir şeyə, Allah səhv eləmirəmsə, birini də dəyən ofisa vermişdin. Ay, sağ ol, hə. Eləmi? Bunu da evdən asar. Bunu da evdən inşallah. Hə, oldu, çox sağ olun. Payın çox olsun. Nəzərdən qorusun inşallah. Payın çox olsun, böyük hədiyədir mənim üçün. Sağ olun, minnətdaram, neçə belə illərə çıxasınız. Sağ olun, Allah var eləsin. Dəyərli izləyicilər, biz hal-hazırda Günel balanın həyətindəyik. Görək Günel balanı bu 8 martda ilk kim təbrik edibdi hədiyə ilə. Günel bala salam deyəcəsən. 8 martın mübarək. Çox sağ olun, nəşələm. De görün, bax bu 8 martda ilk olaraq sizi kim hədiyə ilə təbrik edibdi? Heç kim nəşələm. Sizcə kim təbrik edər sizi bax bu günlərim hədiyə ilə? Elə bilir. Dəyək izləyicilərimiz dəyək ki, ayrışında burada nə var ki, bəri başdan hamıya zəngir deyirsən, amma bu belə deyil, dəyərli izləyicilər. Heç mən, salam, Eli bacının aldığı hədiyədən xəbərim yox idi. Mən evə gəldim ki, artıq Eli bacı hədiyələrini
göndərdirib bizə və kimə nə hədiyə aldığını da özü orada hədiyənin üstünə yazdırdı. Bəli, artıq Elif bacı, siz o qədər insanların ürəyində yer tapmışsınız ki, artıq hədiyə adı çəkiləndə ilk növbədə siz gəlirsiniz insanın ürəyinə ki, Elif bacı olar. Çox doğru, çox gözəl, bəli, Elif bacımız sizə bax, bu 8 mart hədiyəsini etdi. Təşəkkür edirəm Elif bacımıza. Allah ömrünü uzun, canını sağ etsin. Çox sağ ol Əli baba, Allah köməyində dursun. Allah münəvəzdən versin. Buradan bütün bibilərimi, xalalarımı 8 martdan təbrik edirəm. Təşəkkür edirəm. Və gün Əli bala, səni deməli 8 mart günü münasibəti ilə Əli bacıdan da başqa Əli bala, Əli bacını təbrik edirik. Gürcüstanın Marnovo rayonunun Kəpənəcik kəndindən 500 rubl vəsait göndərir ki, mənim Günel bacıma onu çatdırarsınız. İnşallah hesabımıza yazırıq. Bankdan pul götürəndə lazım olar özünüzə verərik, lazım olmaz buradakı borcumuzdan çıxarıq. Borc demişkən, dəyərli izləyicilər, artıq Günel balanın bu gündə 200 manat 70 qəpik evinə tali usta. Deməli, evin yerdə qalan, yəni hamam ayaq yolunun bütün aksesuarlarını hər birini alıbdır. Bax burdan Salih İnşaatdan alınıbdır. Ustan çək, bu izləyicilərimiz baxsın. Ay yaşı. Yəni, dəyərli izləyicilər, burada xırda materiallardır. Həm də adların dilim tutmur. Ona görə belə çəkirəm ki, kimə ehtiyac olsa ekranı bir anlıq dayandırıb, həmən anlamallara baxa bilər. Deməli, 200 manat 70 qəpik. Bir sözlə 201 manat. Hesablayaq, 227 manatda Günel balanın borcu var idi. Deməli, 227 üstə gələk, 201 manat. Ay, maşallah olsun, 428 manat. Belə deyək də, 428-dən 11 manat çıxaq, Elif bacının göndərdiyi çıxaq, 11 manat. 417 manat Günel balanın dəyərli izləyicilər borcu qaldı. 417 manat. 300 manatla pərdələr gəlsə bu eləyir 717 manat. İnşallah həmlərim bibiləm dəstək olar borcumuz. 200 manatda qalansa gəlsə 917 manat. Vay Allah, yenə borc. Yenə köçərli kəndi, yenə borc. Günel nəzər eləyəsən borcuna. Bu qədər borclara yığılsın. İnşallah həmlərimi bilərim, dəstək olar, Elşənəm, borcumuz sona çatır. Görək də, görək. Elif bacıma da çox təşəkkür edəm. Allah sən Elif bacı ananın kanat gözü doldursun. Təşəkkür edirəm. İnşallah, dəyərli qardaşlar, Günel balanın özünüz görürsünüz. Günel və Natiq üçün hələlik, Günel bala üçün hələlik yardım edin ki, borcu qutarsın. İnşallah. İnşallah. Və borcu qutarını sonra ancaq Natiq qardaş üçün, Ramazan qardaş üçün dəstək olarsınız və Ramazan qardaşdan söz düşmüşkən dəyərli izləyicilər, istərdim elə bu anda sizə bir gözəl şad xəbər çatdırım. Bizim çox hörmətli Azərbaycanımızın və Türk dünyasının fəxri, Cənub bölgəmizin fəxri Mübariz Mənsubov bugün azadlığa buraxılıbdır. Bütün Azərbaycanı təbrik edirəm, Azərbaycan xalqını, xüsusən də Cənub bölgəsinin sakinlərini təbrik edirəm ki, artıq qəhrəman oğlumuz, xeyirxah atamız deyək, qardaşımız deyək, azadlıqdadır. İnşallah arz edək ki, Mübariz müəllim bizim bu çəkilişlərə baxıb və Mübariz müəllimin də dəstəyinə biz xeyriyyə işlərimizi daha da böyük, daha da geniş edərik. Və elə Mübariz Mənsubovun azadlığa çıxması münasibəti ilə sabah bizim həyətimizdə birbaş qurbanlıq heyvan kəsiləcək. Gürcüstanlı qardaşımız əhd etmiş ki, Mübariz Mənsubov Hasan azadlığa çıxsa, həmən günü Elşən qardaşın həyətində qurban kəsəcək. Təbrik edirəm bütün Cənub bölgəsinin sakinlərin, xüsusən də Mübariz Mənsubovun qohum əqrəbələrini. Gözünüz aydın olsun, həmişə azadlıqda ola Mübariz qardaşımız. Allah bir daha Mübariz qardaşımıza həbsxana həyatı qismət etməsin. O cümlədən də bütün Azərbaycanın yaxşı oğlanları, kim ki yaxşı qardaşlarımız var bizim həbsxana həyatı yaşayırlar, hər birinin Allah-u Teala qapısını açsın inşallah. İnşallah. Yaxşı.
Der kimi gamdan, kimi damda yaşayır. Der kimi gamda, kimi damda yaşayır. Yer üzündə milyon milyon bəndə var. Baxırsam mı? Baxırsam mı? Bu dünyanın üzündə günəş də var, duman da var, çən də var. Mənəm deyib heç kəs özün öyməsin, zalım zamana heç kim səni yəyməsin. Aman fələk xatirinə dəyməsin. Aman fələk xatirinə dəyməsin. Bu günahdan da biraz da səndə var, səndə var. Bəhmənə Bəhmənəm üzümə kimim güləcək, axan göz yaşlarımı kimim siləcək. Gör başıma yay fələh nələr gələcək. Gör başıma yay fələh nələr gələcək. Bu bəxt ilə bu bəxt ilə bu talət dünyayı olsun məndə var. Çətini bu qardaş, bu qoyunun dalında öləncədir. Bəh. Talib sultanım. Suyu vermirsən usta? Yox abi. Ay maşallah. Bunu verəcəm, 15 gün qalacaq. Dəyərli izləyicilər, xahiş edirəm videomuzu bəyənin. Ay maşallah. İş bu deyil. Yoxsa yalandan evi tik pərdəni vur qaç. Dirən ki ev tikmişəm. Hə? Günel. Bu iş hoşuna gəlir. Bəli. Deyə Moyka. Hə vallah halaldır. Günel buna qanqanır. Günel bunu kim aldı? Pulla? Nesiyə? 65 manat. Nesiyə aldınız? Bu bilsən, ələrəliyin də var. Hə? Hə, gülər, xeyirli olsun, xeyirli olsun. Xeyirli olsun. Çox sağ olun, Eşənəm. Aytaç hanı? Aytaç düz deyir, hə? Bəli, Eşənəm. Aytaç, mənə təbrik elə. Ki, adını düz dedim. Təbrik eləyirəm. Adını düz dediyim üçün. Hı? Təbrik eləyirəm, adımı düz dediniz. Allah xeyir versin. Çox sağ olun. Adam elə istəyir ki, çəkə də. İstəyir, Günel.
Gelin ver de. Mobile sen de gel ver. Mobile bu Yunedir deyen kazı çok istedi. Belki buna bir küçüğe giren xatı bağlayaq. Hı? Hı? Gedin de bağlayasın. Hı. Yunedir bağlasın. O ne demekti bu burada? Kim ona layık? Hayır, bak şöyle. Gedeyen Ruslan. Gedeyen, gedeyen. Sağ olun, biz gedirik. Talha usta. Ay usta. Biz gedirik, biz deyik bir tapışarak sözün kardeş. Kardeş, valla. Allah bizden izlerinizi alırsan eləsin, mən onlardan bir özür istəyirəm. O günlərin bir yanlışlığı oldu, indi mənim pis başa düşməsinləri. Neysə, mən o qədər işlər olur, orada biraz iş görmüşəm, burada biraz iş görmüşəm. Yəni, sıvağa da vermişəm, nə bilim, evi, nə bilim, şey eləmişəm, təmiz yardan çıxıb dənə nağarmışam burada, başa düşsünüz. Sonra, nədir? Səninlə danışandan sonra fikirləşdim ki, ay dadı budaq, mən ona səhv dedim də, başqa bir işin şeyini dedim ona. İndi Allah, nə bilim, bağışlayınlar məni, bağışlasınlar, Allah sənləri sağ eləsin. Mən bu işin pulunu almışam. Mən səhv olmuşam, de, səhv başa düşdüm mən. Nə bilim, bağışlasınlar məni. Allah bağışlasın, elə yaxşı yadıma düşdü, mənim sağ 30 manat borcum var. Yerə gəl onu isti-isti verim. Ütü soymamış verimi sonra mənə tap gəlsin usta. Ya bura zəhmət olmaz. Təxminə səndə 20 manat olmaz, demək yox. Bildin də bu nədir usta? Hə, bir də sabah sənin vaxtın var o bulağın kanalizasiyasını. Sabah ora düşüyümüz kafe vuracaq. Sabah onu yazmışam, yine lazımdır. Dedim de al getir usta. Onu səhər Allah koysa. Al getir ki orada düşüyümüz kafe vuracaq kadar. Səhər onda gəlim ora, sazen geleceğim. Onun da orada şey diyordu, qəhrəmanlı kardeşi rəhmətə gedir, Allah rəhmət eləsin. Orada başka uşaqdır. Mən o Ziya dedim ki, belə belə. Dedi, problem yoxdur. Heç bir problem yox. Sən orada mı zəng et? Zəng elə ki, mən buradayam, nəyəsə götürürəm. Heç bir problem yox. Oldu. Götür bir dənə sən qaməyəni gətir bizə. Oldu. Sabahlarını Allah qoysun. Oldu. Sabah gəl ki, bir üçün orada kafe bura. Başına dönər. Sağ ol, var ol. Sağ ol, sağ ol, sağ ol. Dəyərli izləyicilər, biz hal-hazırda Xəyyəm kişinin evindəyik. Gülşən bala evdə olmadığı üçün eli bazımızın hədiyəsini Xəyyəm kişiyə təqdim edirik. Xeyr, bir şey, axşamı xeyir olsun. Axşamı xeyir olsun. Necəsən, nə var, nə yox? Elbazımız evimizə bir neçə dəfə hədiyələr alan, evimizin tikintisinə bir neçə dəfə yardımlar edən bazımız bugün Gülşən balamızı 8 mart bayramı münasibətilə təbrik edir və ona gözəl bir hədiyə alıbdı. Sağ olsun, mən də 8 martını təbrik edirəm, Noruz bayramını təbrik edirəm, Bahar bayramını təbrik edirəm, neçə bir bayramlara çıxsın. Sağ olsun, Allah kömək olsun. Bütün o beynəlxalq qadınlar bayramıdır. Bütün analar, bacılar hamısının bayramı təbrik edirəm. Noruz bayramında baxaq. Bütün yəni 8 martı qadınların amma Noruz bayramının, bağırbanın bütün həm yerlərimizin, bütün Azərbaycanların bayramı təbrik edirəm. Sağ olsun. Çox sağ ol. Minnətdaram dəyərlizdə kameramızın deməli kart yaddaşı tükənmək üzrə təxminən 1 dəqiqə, dəqiqə yarım biz çəkiliş çəkə biləcəyik. Onun üçün də sizlərlə sağollaşıram. Sizlərin hədrinə Allahdan uzun ömür, can sağlığı arz edirəm və xahiş edirəm videomuzu sona qədər izləyin. Bizim xeyirxalq qardaşımız, bizim xeyriyyəçilərə 3 ildir maddi yardımlar göndərən Rusiyanın Arxangelsk şəhərində yaşayan Astara rayonunun Maşxan kəndindən Ayaz qardaş gözəl video rolik çəkibdi. Çalışdığı, yəni kapitanı olduğu gəmidən və Xəyyəm kişiyə soxulu salam söyləyib. Çəkilişə baxsan, inşallah görərsən. Mən də yenə onun Noruz bayramını, Bahar bayramını təbrik edirəm.
bütün onun iş yoldaşlarını, bütün ali üzvlərini, Allah hamısını canı sağ eləsin. Təşəkkür edirəm. Həmişə Arxangelskdə bir dənizdir, amma buzlu dənizdir. O hara yaxındır ki, elə buzludur. Dəniz olmadı. Məsələn, dənizə oxşuyur da, böyük bir dənizdir, yəqin ki. Dəniz onsuz da böyük. Deməli, həmişə videoya şaşı baxmış olasan, gəmi haqqında gözəl məlumat verir. Deməli, orada qeyd edir ki, gəmi bir gündə neçə ton yanacaq işləsə yaxşıdır, həmişə. Bir gündə. Gəmiyə baxır, gəmi var uzunluğu. 10 ton gün ərzində yanacaq istədir və dedi, neçə ton balıq tutur, neçə ton. Neçə ton bir gündə mi, yoxsa 3 ay ərzində neçə tonlarla balıq tutur. Nəysə, inşallah sən baxmasan da izləyicilərimiz baxacaq, inşallah. Çox sağ olun, dəyərli izləyicilər, bugünə olan ikinci videomuzu da Allah bizə qismət etdi, çəkdik, sağ-salamatçılıqla. Sabahki çəkilişlərimizdə görüşənə qədər sabah daha gözəl çəkilişimiz olacaq. Bizim Bakı şəhərindən xeyrxalq qardaşlarımız, qonağımız olacaq. Həyəmişində höhmən qonağı olacaq. Və sabah inşallah qurbanımız da olacaq. Gözün aydın Həyəmişi, Mübariz Mənsubov azadlığa buraxıldı. Bizim xeyrxalq qardaşımız. Çox gözəl, çox şad xəbər. Allah heç kəsə bir dərə salmasın. Amin inşallah. Salam Elşan qardaş, xoş gördüm səni. Çox şad oldum. Əgər sən məni görürsənsə, görərsən yəqin indi bu videonu sənə göndərərəm. Çox şad oldum sizi. Mən səndən ondan qabaq sənə səs göndərdim. Sən mənə dedin ki, hə, onlar göndər. Bu video sujeti orada göndərirəm bu cavan uşaqlar üçün. O kəhnan var orada, mobili üçün. Mən Ayaz qardaş deyim, mən bu gəminin kapitanıyam, bu gəminin böyüyüyəm burada. Mən gəminin ən böyük yerindəyəm. O, elə bil ki, astafurullah, o maçda gelsəni, türbələrə gelsəni, ən svitoy, ən gözəl yerə, bu gəminin həmin yeridir. Bura, bu kreslo, bu mənim kreslomdir. Burada biz bu gəmi ilə balıq tuturuyuk. Bura mostikdir. Gəmi adlanır mostik. İndi kim indi dənizə gedir, kim bilir, bilərlər yəqin. Mən nə barədə deyirəm. Gəminin mostikindəyəm, bu mənim iş yerimdir. Burada mən böyülü gelirəm. İndi bu tərəfdə sana tam anlayayım ki, video çək göndər, göndərirəm. Burada bu gəminin qabağıdır. Qabağıdır. Qabağda o çaydır, bura çaydır, çay buz quyub. Çay buz quyub, qabağda gəmilər var, orada diyanablar. İndi başqa ilərdə gəminə aşağıda fabrikanizali hamısı sizə göstərərəm. Bu gəminə mən istəyirəm, Ayaz qardaş. Şəhriyara, Rafiqa, salam məndən, mənə salam denə onlara. Şəhriyara. Ruslana, Ruslan balaya salam denəm. Gəminin mostingindəyəm. Ən yekə, ən böyük yeri, babur. Bu, mənim şeyimdir, Sputnik telefondir, babur telefon. Bununla dünyanın hansı toçqasində olun. O, hə, bir də o xayam kişədiyilə, babur, xayam kişinin gəmisidir. Xayam kişinin gəmisidir. Bu telefonla dünyanın hansı toşqasında olay, bu telefonla hər yerə zəng eləmək olar. Ancaq başqa sivyaz ucu bizdə olmur. Bu telefonla Sputnik bu telefondir. Orada yuxarıda da burada şeylər var, rasiyalı azadlar. Xayam kişi, denən ki, Ayaz qardaş xayam kişinin gəmisində işləyir, kapitanam orada. Bu bizim formadır, bu kapitanın formasıdır. Belə kameranı belə almasın. Belə ki, formalayı biz geyiniyoruz, belə simitir. Xayam kişi deyilən ki, Ayaz qardaş onun gəmisidir. Xayam kişinin gəmisidir. Bu da ki, dal tərəfdir, gəminin dal tərəfi. Bu gəmi ilə biz balıq tuturuk. Palbadi balıq tuturuk bu gəmi ilə. Burada da belə şeylərdir, nə bilim, cürbəcür bu knopkalardır, o da trav qalxır. Da. Nəyə izləyəsən, nəyə alamışsın ki?
Şef izleyeceğiz da. Yayı Moskalar şahsı pirinç yok. Ha ben şimdi bu videoyu sana gönderirim, gönderirim. Şimdi tazdan giderim fabrikaya, o balığı tuturuk, kaldırır ki. Onu orada düzeldirir, onu şeydirir, buzlandırır. Onları da sana çekip gönderirim. Ha, bu sujeti Guy Efira orada Bardada uşaqlar, cavan uşaqlar oxusunlar, gəlsinlər Bakıda Qafur adına məktəb var, Marixotka. Mən orada oxumuşam. 90-cı illərdə orada oxumuşam. Bu oxusunlar, bu gəmi sahibi olsunlar. Gəmi sahibi, xayam kişi onlara gəmi verər. Xayam kişinin var gəmiləri vardı. Sağ ol, haladik. Ha, yana manam çıxdım Elşan qardaş, manam çıxdım efirə. Ha, gəmi barədə sənə mən məlumat vermədim. İndi sənə deyim, bu gəmi 1200 ton bal götürür. 1200 ton. İndi deyirsiniz barmağımın oğlu, barmağımın nələri kəsmişəm bıçağınla. O stolovada orada, kambuzda orada yemək hazırladım, barmağımı kəsmişəm. 1200 ton balıq götürür 4 aya. 4 aya 1200 ton. 1300 ton biz balıq tuturuq. 10 ton. Bir günə 10 ton salyarkə yandırır. 100 litrdə yağ yandırır bir günə. 10 ton salyarkə yandırır bir günə. 100 litrdə yağ yeyir. Çox yeşə gəmidir, çox moşnidir, çox güclü gəmidir. Deməli, Marskoy uzunluğundan, indi Marskoy uzunluğundan sizi nə tər başa düşürüm, nəsatsa, 20 kilometr saatda gedir. Marskoy, deməli ki, Marskoy, belə, Maryakalar, Marskoy şeylə, elə bir ki, uzun gedir, bilmirəm, nə tərsi. Bilmirəm, deyərdə, mən siz deyərəm, siz bilməzsiniz. 20 kilometr saatdə gedir. Ancaq çox yanacaq çox yandırır. 10 ton salyarkə yandırır bir günə. Bir günə 10 ton salyarkə yandırır. Dayı nə deyim? Bax bu çöldür, sahildir bax bura. Sahildir. Hə, bura yanmışıq. Da bilirsən nə fərdi mi? Ha, bu tərəfdəki evlərdir burada. Burada mən burada yaşayıram. Evlərdir burada yanımda. Yaxşı, halalik.